Kanalımıza müraciət edən ikinci Qarabağ müharibəsi qazısı Ramin Tapdıqov yaşayış şəraitinin ürəyəçən olmadığını bildirir. Deyər ki, ayağında, qollarında, üzündə müharibədən qalan izlərlə, qälpələrlə yaşayır. Məs buna görə də heç bir ağır fiziki işlə məşğul ola bilmir. Vəziyyətinə uyğun görərək müraciət etdiyi işgəlləri isə qəza olduğunu belə nəzərə almır. Ramin Tapdıqov həmçinin qeyd edir ki, 4 övladı var də boşanmış olduğu üçün onların ikisinə görə aliment ödəyürmüş. Lakin hazırki vəziyyətinə görə onu də ödəyə bilmir. İş görüşmələri nəticəsiz, yaşat fonduna müraciətləri isə cavabsız qalır. İndi isə yerdə qalan tək tələb və istey sağlamlığına qovuşmaqdır. Çünki müsahibimizin dili ilə desək, artıq kimlərə sağ ağız açmaqdan yorulub. Özü də qaziliyinin, vətən uğrunda canında qərpələr daşımağının belə əhəmiyyətsiz olduğu təqdirdə. Tapdığov Raminin Nərbəyov, Gədəbəranın fəzalı kəndindən olmuş cönlü qatılmışam, sentyabrın 21-dən getmişəm. eşidən kimi səfərbayliyi elan olubsən getmişəm. gönlümə arzum idi ki, yəni həqiqətən də neçə el, ağlım kəsəndən arzum idi ki, mən müharibədə iştirak edeyim bir dənə. getmişəm. sonra Füzüldə döyüşmüşəm, Füzünə azad olmaqında iştirak etmişəm. 34 gündür, 34-cü gündə, 34. gündə yaralanmışam. minammotla vurdular. yəni qollarım, qlçalarım, qıçım sınıqdır bir qıçım. Qalpələ, qalpələr var qolumda qıçım. Sifətim də qalınım içətdi, qalpə də hamsə, axırda axırda qolumda var burda. Qıçalarımda var, qıçalarım burdan aşağıdır. Müalicə mənim xəstəxanada olanda elə müalicə elədilər. Deydiler, "Do soruşurdum, qalpə var" dedilər, "bir dənə var, o da sinirdədir." Deyir, deməli, yox sinirdəsə qal, yəni çıxa bilmirsən, mümkündüysə alınmırsa Sonra baxıram ki, mən Jevəyə gələndən sonra əlim ağrım deyir, topoğumun üstündə qalpa var. Əlim bunu belə sıxa bilmirəm. İncidir məni, qıçalarımda var, alında qalpa var. Ağrı verir, gecələr yatanda ağrı verir. Yəni koma komada olmuşam təzə gələn vaxtı. Xəstəxanada 2 gün komada yatmışam. <coughs> Formamı doğru çıxartdılar mənim. Xəbərim yoxdu formam hara gedir, nə tərz gedir. Yəni pis gündə gəlmişəm. Yəni xəstəxanada da mən baxırdılar elə amma həkimlərə sual verdin filan qıçım nə tərdim mən 17 gün xəstəxanada yatdım 17 gün mədədilə qıçım sımmıyıb dedim qıçım sın mədədilə qıçın sımmıyıb amma sonra əlimdən sübut elədim həkimə qıçım oynuyur deməli başladı mən həkim ondan sonra 17 on gün dən sonra gipsə qoydular yəni elə baxmırlar də yəni ürəklə baxmırdılar Gospitalam Qosp, razıtlərdim. Hospital da gedir, deyir, hə, yaxşısan, sağlamatlıqdır. Bir ay qabağın çağır kağıdı, rengin kağızına bax deyincə belədir, elədir. Yəni vaxtın, həmin vaxtı şey rengini eləmirlər, çünki rengini ilə görək nəyi var, nəyi yoxmu. Deyirəm, gəcsəm narahat eləyir, qəlbə. Deyir, olan şeydir. Yəni yer dəyişmədir. Yaşat fonduna müraciət eləmişəm. Mən deyirəm ki, sə sən adın, familyan var deyə burada Qazı Qazlar səyahəsində adın var. Amma deyir, nə sənəd gətirməlisən? Mən də sənəd qospitala dedim ki, dedi qospital bilir. Qospitala dedim ki, mən Yaşat fonduna sənəd verməliyəm. Mən sənəd verim. O sənədlərin hamısını götürdülər. Dedilər ki, özümüz xəbər eləyəcəyik sənə. Onundan da 2 aydır bir xəbər yoxdur. Gedəndə deyirlər ki, özlərinə xəbər eləyəcək. Nə zaman gedirəm deyirlər ki, özləri rayondan səni yığacaqlar, xəbər eləyəcəklər. Mən də də çev gəlməkdən də bezirəm, həqiqətən bezirəm. Yəni belə imkanım da yoxdur hər gün. Mən çörək almağa belə pul yoxdur və o vəziyyətdəyim, işləmirəm, elənmirəm. Ağır işləyə bilmirəm. Cəhd eləmişəm biz 2 dəfə, görmüşəm, yox elə bir 10 dəqiqə işləyirəm, görürəm, yox, qıçım öldürür, gedə, gedə səhərə yata bilmirəm, qıçımın ağrısından. <coughs> Sonra Güngül Məsəl sürüşcülük dedim ki, sürüşcülük işləyim. Necəyi? Taksi şirkətlərinə müraciət eləmişəm, özlərin maşın verirlər, aylıq maaş. Deyir, depozit verməlisən 500 manat. Nəalim, Pramanın vaxtı təzədir, 3-4 ayda alınıb, gərək 3 il ola. Yəni belə də hansı yara sürüşcülüyə gedirəm, mən yüngül iş verən yoxdur bu şimdilik. Əvvəl sıvaçı işləyirdim. Şükür dolanırdı, alhamdulillah dolanırdım. Bələdiyyə gəldi. Haran bələdiyyə? Binəqədin bələdiyyəsi gəldi. Nə ərzaq gətirib 2-3 dəfə. Onu da heç kim maraqlanmır. Demişəm mənə heç olmasa, yəni bu qış bu pilot balaca otaqda o topal olu olub, balaca otaqda yerləmə. dedim heç olmasa mənə bir şərait aydın. Bir kirayə, heç olmasa sağalana kimi kirayə tutun, bir dənə kirayə pulunu verin, qalım da orada. Məsələn, ana ki, mən bu otaqda qala bilmirəm. Uşaq uşaq var, iki uşaq var burada, ailə uşaq, yəni özünüz də görürsüz ki, hamı şəraitimiz nəzdə. Yəni sonra dedim iş ver, dedi yaxşı, icra bilir, eliyəcəyəm. Sonra amma heç bir xəbər yoxdur. Hansan da zəng eləyirəm, narahat olma, elə deyirlər, 5-6 aydır müharibə qutaranda yola verirlər. Sonra dedim ki, məhəssəm olsa bir iş düz qoş eləyin işləyəndə yüngül iş verin mənə. Sürücülükdəmi, nədəmi? Sonra o dedi ki, nə bilim, iş olanda verəcək. Hasan hə, akım olanda verəcək. Binəqədin getdim icra hakimətinin qabına, məni qapıda dedilər ki, yox şeydir. Sən kağızlarını topluyub gəlməlisən. Nə ilə məni nə ilə məsən? Mənim də bir dənə kağızım var əlimdə. O kağızı gö gö göstərirdim mən. Yəni baynı biletmə də yazılıb mənim. Müharibədə olduğum, hərbi olduğum nətar olduğum. Müharibədə olduğum biz baxmırlar, sadəcə olaraq baxmırlar. Heç kəs kim maraqlanmır, eləmir. Döüşlərə getdik biz vətənimiz üçün, getmişəm. Onu başa düşürəm mən. Biz qorumalıyıq, kimsə qormalı deyil vətəni. Amma mən, mən döyüşdən qabaq kiməsə müraciət eləməmişdim, ağız açmamışdım ki, mənə yardım elə, kömək elə de. İndi mən sağlamlığım gedib də, yaddaş yoxdur konkret. Qılçalarım incidir məni. Yerə də yer yiyirəm bir 10 metr gedəndə mənim qılçalarım tutulur mənim o vəziyyətdəyəm. Mən indi e, artıq bir heç nə istəmirəm. Mən mənə sadəcə yardım eləsəniz, sağlamlığımı qaytarsınızlar. Çağlanmama köməkliyərləsəniz, sağlamlığım qayıtsın geri, mən ailə uşağımı dolandıra bilim. Mən Hasan kimi ona ağzı açaram, mənə 5 manat verib çörəy alım. Buna və biz nə tə qazıyıq? Biz vətən oğluyuq, biz Azərbaycan oğluyuq. Mən inanmıram ki, yəni belə ola da belə baxmırlar amma heç kim maraqlanmır. Nə özüm maraqlananda da belə minnətlə cavab verirlər. Adam şeylərlə ya, yardım edə bilmirlər, köməkliyə bilmirlər. Mən onu başa düşürəm ki, nə, mən vətənimdə gəlib döyüşməliyəm. Onu bilirəm. Mənim sağlamma heç olmasa köməkdarlıq eləsən. Hər mən ailə sahibiyəm mən. Mən aliment ödəyə bilmirəm. 4 oğlum var. İkisinin aliment ödəyirəm. Onlara ödəyə bilmirəm mən müharibə başlayandan bura ня məchəmə verib ki aliment ödəmirsən deyə. Amma mən istəyə bilmirəm deyə ödəyə bilmirəm. O da mənim ə, canım qanımdır. Mən pulsar mə gecə-gündüz mən fikirdən, əsəbdən yata bilmirəm ki, mən uşaqlarıma mən baha bilmirəm. Mən özümü özümə sıxışdıra bilmirəm. Mən belə olmamışam. Mən ac qalmamışam. Düzdür, bir balaca daxman var, amma mən pul qazanmışam mən. Ac qoymamışam. Mürəkkərləri nə istifadə hər dəfə saat nə səhv olsun алып gətmişəm nə vaxt olur алып gətmə. Amma indi eləyə bilmirəm, üzümə pis olur amma. Sən nə pis, pisimə gəlir? Mən gedirəm, ağza çıram. Ağza çıxıram ki, mənə iş verəndə. Mən səndən dilənmirəm ki, burada işlədirsən, daha onsa qul işlədirsən, mənə iş ver, bir yüngül iş, yazğın gəlsin. Mən deyirəm qaziyam, deyir neyleyim? Qazilərə hörmət deyir neyleyim? Yəni pa istə sadəcə istəyirəm ki mən heç olmasa sağlamlığım qaytasın da mən gedim işləyim, köhnə işimdə ağır dəmir qaldırım, daş qaldırım, işləyib pulumu qazanım. Heç kim maraqlanmır. Hara müraciət edirəm ki, hamsı belə ağız burnaya eləyirlər. Ki, vətən oğlu deyiləm elə bil. Mən, mən də bu vətənin oğluyam. Mən artıq heçini istəmirəm. Məhz sadəcə bu sağalına kim yardım eləsinlər və yaxud Sağlamlığımı qaytarsınlar, mən özüm gedim işləyə. Mən kiməsə bu yaşıma qədər ağz açmamışam eləmən. 070 321 42 21. Az vətən oğluyam, da Azərbaycan oğluyam. Kasıb oğlanam. Bax, yaşadığım yer budur. Mən bir otaq, bir də qavağında 1 metrəlik xona var. Yəni yaşadığım budur. Mən indiyənə kimi 4 ildir mən burada yaşayıram. Mən ağz açmamışam kiməsə, mənə bir köməkliyə eləyin. Amma indi belə oldu da getdik kismətimiz belə oldu yaralandıqda yəni ağırdı vəziyyətim ağırdı. İndi mən sadəcə mən istəyirəm köməkliyərləsin. Başqa heç nə istəmirəm. Belə pis çıxmasın. Mən dilənmirəm. Dey, sadəcə sağalmamlım qaytarsın. Mən heç nə istəmirəm. Başqa mən ay dey mə pul versinər, yo. Mən yəni, sağalmamlım qaytarsınsa, ərs olmasa mən gedim həmin ki vəziyyətdə işləyim, mən pulumu qazanım. Baxın, kimə kimə gedirəm ha, hamısı yox, Finlandiya şey belədir, falan kağızlar, falan pul lazımdır deyir. Deyin mən pulum, yəni Dirişə başlamağa pul lazımdır. Mənim pulum olsa mən gəlib işə başlayaram. P pulum yoxdur ki, gəlmişəm ağız açıram da sənə iş ver deyə. Deyirəm qalsan deyirəm bizə aidiyyəti yoxdur ki, bizim şirkət belədir. Harada gəlsən elə bizim şirkət belədir, biz aidiyyəti yoxdur. Yəni pulumu ver, bu pul pulum olsaydı, yəni ailəyə şam çörək alardım da, niyə gətirə verirdim ki, maaş ver. Yəni pulum yoxdur deyə mən səninə gəlmişəm iş, iş istəyirəm səndən. Qeyd edək ki, kanalın 13 səsləndirilən fikirlərə görə məsuliyyət daşımır.